Sonra bu səs buradan səsi görə bilirik. Timeline və səs. Yəni axır nəticə olaraq isə bu hissədədir. Bir də onu demək istəyirəm ki, klavaturiyada J, Q, L knopkaları rahat istifadə oluna bilər. Bu rahatçılıq göstərəcəyi. Belə ki, J-ni basanda video geri, Q-ni basanda video dayanır, L-i basanda video irəli gedir. L-i bir də basanda sürətli gedir. J-ni 2 dəfə basanda geri sürətlə hərəkət edir. Bu həqiqətən bir qızıl bilgidir ki, rahatçılıq göstərəcək. Yəni burada biz sonra videonu yaxınlaşdırıb uzaqlaşdıra bilərik. Videomuzu yaxınlaşdırıb burada bu hissəyə daha yaxşı baxmaq üçün bu hissəyə gələ bilərik.